Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Nikol Paşinyan və İlham Əliyevin Brüssel görüşü bu ildə sonuncu olmaya bilər. Xarici İşlər Nazirliyindəki mənbəmizin sözlərinə görə, əvvəlcədən əldə olmuş razılığa əsasən, Ermənistan və Azərbaycan liderlərinin bu il daha bir dəfə yeri gəlmişkən yenidən Rusiyada görüşməsi mümkündür. Həmçinin bizdə məlumat var ki, bu görüş baş tutsa, yekun görüş olacaq. Moderator az xəbər verir ki, bunu səhər saatlarında Ermənistanın PAS qəzeti yazıb. İlkin məlumata görə, yeni iclas geniş tərkiblə keçiriləcək. Görüşdə dövlət başçılarından əlavə üç tərəfli komissiyanın üzvləri, başnazirləri, müavinləri Aleksey Averçuk, Mihir Qriqoryan və Şahin Mustafayev, eləcə də müdafiə nazirləri və xarici işlər nazirləri iştirak edəcəklər. Hələlik görüşlə bağlı rəsmi ehamlar olmasa da, lazımsız fərziyyə və suallara yol verməmək üçün bu haqda rəsmi məlumat tədbirə bir neçə gün qalmış elan oluna bilər. Bununla belə, mənbəmizin məlumatına görə gözlənilən görüş barədəki detallar hələ aydın deyildiyi erməni nəşri yazır.